Dəyərli qrup üzvləri, hər vaxtınız xeyir olsun. Yəni nə yaxşı ki, demək, 2000 5202-ni də vurdu, getdi yuxarı. Əsas olan bizdə bu əməliyyatları bağladıq. Səhər saatlarını gördünüz, yəni bir xeyli əməliyyatlarımız vardı, onları bağladıq. Amma bu 3 əməliyyatı hələ saxlamışıq. Bilirsiniz də, onlardan biri, bir də təyin edeyim sizin üçün. Onlardan biri, demək, 5220-də idi. Digəri 5250-yə, o dəyişmişdim yerlərini, bir də təyin eləyək. 5250-yə təyin edək digərini. O birisi də 5325-dir. Amma xəbər var ha, biz bunları sığortalamalıyıq uşaqlar. Sığortalayın ki, yəni sonra 17.30-da çıxan xəbər nəsə Amerikada yaxşı çıxsa, bu çıxacaq aşağı. Onun üçün də yəni hər iki tərəfdən alternativ ssenarida yəni nəzərə alın. Belə, yəni bugün 5-ci gündür. Bu gün də uğurla bağladıq. Hamımıza uğurlar, ruzlu, bərəkətli olsun. Kim nə qazanırsa Allah bərəkət versin.